Zəngəzur dəhlizlə rejiminə gəldikdə Laçın dəhlizi kimi eyni olmalıdır. Çünki üçtərəfli bəyanatda çox aydın şəkildə Azərbaycanın təhlükəsizliyi və maneəsiz çıxışı təmin etdiyi vurğulanır. Təbii ki, bu da Qarabağla Ermənistan arasında, eləcə də ki, Ermənistan da heç şübhəsiz bu əlaqələrin formalaşmasında maneəsiz, təhlükəsiz və şəraiti Azərbaycanla Naxçıvan müxtəlif ölkələr arasında təmin etməlidir və bugün Laçın dəhlizində heç bir gömrük postu olmadığından, heç bir gömrük, təbii ki, postları da Zəngəzur dəhlizdə olmamalı, əgər Ermənistan kargolar və insanlara nəzarət etməyi təhdid etsə, biz də eyni ilə Laçın dəhlizində gömrük postunun açılmasını istifadə edəcəyik. Bu çox məntiqlidir və qərar da Ermənistan tərəfindən verilməlidir. İstənilən hər iki varianta açılıq, yəni ya hər iki gömrük postu hər iki tərəfdə olmalı ya da heç olmamalıdır.